Salam. Dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sirləmə siyasi bloqer Orxan Ağayevdir. Bu günləri sizə Adil Əliyevin oğlu Əli Adil oğlu Əliyevdən danışacağam. Bu gənc oğlanın 23 yaşı var. Sürdüyü maşın Cadillac, BMW X5, Porsche və avtoçuluk üçün 007 VAZ avtomobilidir. Gözümü tuturam Adil Əliyev, sənə oğlum 23 yaşında bu qədər bahalı maşını qaydələti, Porsche X5-i harda, hansı pulla alıb? Və sual verirəm. Nəyə görə sənin oğlun günləri səfərbərlikdə Azərbaycanda səfərbərlikdə deyil? Hara qaçırtmısan oğlunu? Bəs deyirdin ki, sənin əlin heç vaxt xalqın pulunda olmayıb. Görürsənmi? Sən spikerin müavinəsən və qanunları güyəki parlamentdə siz nizamlayırsınız. Necə olur ki, sənin oğlun 07 nömrəsini X5-də qoyub sürür və qanunu poza bilər, amma hansısısa kasıbın balası bunu edəndə onu cərməliyirsiniz, 15 il həbs edirsiniz. Hə? Siz qanunları özünüzə uyğunlaşdırırsınız. Sizə hər şey olar, Azərbaycanlılara olmaz. Bəli, siz bizim qanımızdan değilsiniz. Əgər siz bizim qanımızdan olsaydınız, təbii ki, birinci diktatoriyaya qarşı mübarizə aparardınız. Azərbaycanda bu günləri siyasi məhbusları azad edərdiniz. Bu günləri insanları ən azı Karantin dövründə sosial yardımla yardım edərdiniz. Amma bu günlər o günə qalmışsınız ki, əhalidən başlamaqısınız, maşın yığmağa. Pikapları yığırsınız. Görün nə gündəsiniz siz. Görün Azərbaycan hakimiyyəti xalqdan oğurladığı pulla 30 milyard güya hərbiə pul ayırıb, bircə pikapınız da yoxdur. Ay bəd baxlar. Baş, Gəlin görək indi kimdir xain. Kimdir Azərbaycan xalqının pulunu oğurlayıb özü üçün dəbdəbəli həyat quran? Mən yoxsa siz? Adil Əliyev, sən özün yaxşı bilirsən ki, sən kimsən. Həqiqətən də sən şərəfi, ləyaqəti olmayan bir alçaqsan. Çünki sən diktaturadan ayaqda qalması üçün hər vəzifə çalışırsan və Azərbaycan xalqından oğurladığın pula öz evladına yaxşı gün güzərən qorursan, yadda saxla, o xalqın puludur. O xalqın gözyaşınsının puludur və o po inanc ki, burdudan gələcək. Həm sənin, sə həmdir sənin evladının 23 yaşlı bir gənc bu qədər avtomobillə sahibdirsə, gör indi onun evrəyi eşiği haralarda var? Nəyə görə bir kasıb Azərbaycanlı özünə bir belə tökülmüş 011 ala bilmər. Amma sənin oğlun Azərbaycanda 4-5 dənə maşın sahibidir. Həqiqətən də sən doğrudan da deyirəm şərəfsizsən. Mənə yazırdın nə ki, gəl Azərbaycana təhfil ol. İndi Interpol-a vermisiniz. Köpüyü birləşəlmisiniz. Interpol versə biz gələcəyik. Ancaq ki sizin sifətinizə bu sözləri deyəcək. Yəni bu sözü sənin sifətinə hər zaman mənim cəsarətim çatar deməyək ki, sən şərəfsiz və alçaqsan. Çünki sən bu diktatoranın məs ayaqda qalması üçün öz idmançılarını həbsxanalara göndərmisən, siyasi məhbuslara işkəncələr verditdirmisən danışan dilləri gündür, Musan və Avropada da işləyirsən o idmançıların. Amma narahat olma. Artıq polis nəzarət altına götürüb bizi və sənin idmançıların da vaxta şırır, onlarla məşğul olur. Yəni bunu da deyim ki, biləsən artıq Almaniya hökuməti sənə cinayət şaçıb ki, ağıllı ol. Və bu gün sabah sən elədiyin təhdidlərlə bağlı Alman hakimiyyətinə cavab verməli olacaqsan. Çünki sən Azərbaycan hakimiyyətinin, Azərbaycan parlamentinin belə deyək, vice speakerisən, speakerin məvini. Amma haram olsun, yenə də deyirəm, Azərbaycan xalqından oğurladığın pullar sənə və inşallah oları qaytaracaqsan. Öz də qan qusaq qusa, qusa qaytaracaqsan.